Salam, hörmətli ev satıram kanal izləyiciləri. Sizə bugün yenə Qəbələdə 6 sotda olan bir evi təqdim edəcəm. Sənədləri qaydasındadır, tam kubçalıdır. 2 mərtəbəli evdir, 6 sotda yerləşir. Evin qapısına qədər asfalt örtüyü vardır. 2 mərtəbəli evdir. 4 bir yanı hasarlıdır. İndi isə sizi evin içərisinə tanış edeyim. Bu giriş hissədir, birinci mərtəbə deyək. Belə bir foyer var. Burada bir otaq. Birinci mərtəbədə sanitar qovşağı və keçirik ikinci mərtəbəyə. İkinci mərtəbədə yenə böyük bir zal və yataq otaqları. Və növbəti bir yataq otağı da burada yerləşir. Ev çox münasib qiymətə təklif olunur. Tam kubçalıdır. Kanala abunə olmağı və bildirimləri açmağı unutmayın, xahiş edirəm. Yeni evlərimizlə sizi tanış edə bilək.